COP29-da iştirak edən Esvatini Krallığının baş naziri Rassel Miso Dlamini Asan Xidmət Mərkəzinin fəaliyyəti ilə tanış olub. Qonağa Asan Xidmət Mərkəzləri və Sosial İnnovasiyalar istiqamətində həyata keçirilən layihələr barədə ətraflı məlumat verib. Baş nazir Asan Xidmət təcrübəsinin öyrənilməsində, burada həyata keçirilən yeniliklərin ölkəsində də tətbiqində maraqlı olduğunu bildirib. Bundan əlaqədar yaxın müddətdə anlaşma memorandumunun imzalanacağı diqqətə çatdırılıb.